Ruben Vardanyan Rusiya vətəndaşlığından imtina edib. Bunu Rusiya prezidenti Vladimir Putin Valtay Beyinəxaq Diskussiya Klubunun plenar iclasında bildirib. Putin Qarabağın keçmiş liderlərinin həpsi ilə bağlı suala cavabında bildirib ki, Azərbaycan rəhbərliyinin bu məsələdə humanitar mövqeydən çıxış edəcəyinə ümid edir. Qeyd edək ki, Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixində saxlanlaraq ittiham elan edilməklə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə qəlbi olunub. Məhkəmə qərarı ilə haqqında 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Bunlar 10 illiklər boyu davam etdi. Deməliyəm ki, burada heç bir sir açmıram. Biz dəfələrlə son 15 il ərzində Erməni dostlarımıza təklif etmişdik ki, güzəştə getsinlər. Hansı güzəştə? Azərbaycanın Qara Bağ ətrafındakı 5 rayonu qaytarsınlar, 2 rayonu özlərinə saxlasınlar və bu şəkildə Ermənistanla Qara Bağ arasında ərazi təmasını saxlasınlar. Lakin bizim Qara Bağlı dostlarımız hər dəfə bizə deyirdilər ki, "Yox, bu bizim üçün müəyyən təhdidlər yaradır." Biz isə deyirdik ki, Qulaq asın. Azərbaycan böyüyür, iqtisadiyyat inkişaf edir. Bu neft-qaz çıxaran ölkədir. Əhalisi 10 milyondan çoxdur. Gəlin potensiallarınızı müqayisə edək. Nə qədər imkan var? Gəlin güzəş yolu tapaq. Biz öz tərəfimizdən əmin idik ki, BMT Təhlükəsizlik Şurası çərçivəsində müvafiq həlli tapacayıq. Laçın dəhlizinin təhlükəsizliyinə zəmanət veririk. Bu ərazilərdə yaşayan ermənilərin təhlükəsizliyinə zəmanət veririk. Bizə dedilər ki, yox, biz buna gedə bilmərik. Bəs onda nə edəcəksiz? Mübarizə aparacağıq, deyə cavab verdilər. Yekunda məsələ 2020-ci il silahlı toqquşmasına gətirib çıxardı. O zaman da mən dostlarımıza və həmkarlarımıza təklif etdim. Yəqin ki, prezident Əliyev məndən inciməz. Müəyyən məqamda razılıq əldə olundu ki, Azərbaycan qoşunları dayansın. Mən düzünü deyim ki, o zaman məsələnin həll olunduğunu düşündüm. İravana zəng elədim, lakin Ermənistan tələb etdi ki, Azərbaycan Qarabağın tutduğu müəyyən ərazilərdən geri çəkilsin. Mən onlara dedim ki, bir neçə gün sonra Azərbaycan Ağdam rayonundakı möhkəmləndirilmiş cəbhəni mühasirəyə alacaq və bununla hər şey bitəcək. Siz başa düşürsüz? Dedilər: "Bəli. Nə edəcəksiz?" Cavab verdilər ki, "Vuruş acacağıq." Nəticədə hər şey alandığı kimi baş verdi. Yekunda biz Şuşadan sonra Azərbaycanla razılaşdıq ki, hərbi əməliyyatlar dayandırılsın. 2020-ci ilə müvafiq bəyanat imzalandı. Bu bəyanat hərbi əməliyyatların dayandırılması və bizim sülh məramlarımızın yeridilməsi haqqında idi. Ermənistanın Qarabağı Azərbaycan ərazisi kimi tanıdığını və məsələnin bununla bitdiyini qeyd edib, Ermənistanın Qarabağ statusu məsələsini həll edib. Qarabağ rəsmi olaraq Azərbaycanın tərkibinə keçib. Ermənistan Qarabağı Azərbaycan ərazisi kimi tanıyır deyə Putin qeyd edib.